Assalamu alaykum, dəyərli qardaşlarım, dəyərli bacılarım. Uca Allah Tala sonumuzu gözəl eləsin. Dualarımızı qəbul eləsin, sıxıntılarımızı aradan qaldırsın. Kimin nə istəyi arzusu varsa Uca Allah istəyini arzusuna çatdırsın. Bu dünya həyatı həqiqətən də bəralarla, müsibətlərlə doludur. Amma əvvəlki ümmətlərdən keçmiş o salih insanların o səbri, onların dözümlüyü bizlər üçün bir ibrət olmalıdır. İnsan ola bilər xəstələnsin, ağrıları, acıları olsun, problemləri olsun. Baxın, Peyğəmbərimiz s.ə.v iman əhli üçün nə deyir? Kənət imratı Firavun. Firavunun həyat yoldaşı İslamı qəbul etmişdi. Firavun Allahlı iddiasındaydı. Amma həyat yoldaşı isə nə eləmişdi? İman əhli idi. İman gətirmişdi Musa aleyhissalama. Hətta nə deyərdi Allah Taala? Allah dua edir. Allahım, öz dərgahında mənə bir nədir? Ev tik. Cənnəti arzulayardı. Buyurur Peyğəmbərimiz s.ə.v. Kənət imratı Firavun tuəzzəbu bi şəmsi. Günəşin altında ona əzab verərdilər. Allahu akbar. Günəşin altında. Qızmar günəşin altında. Necə əzab verərdilər? Bağlayardılar. Su saxlayardılar. Döyərdilər. Təhqir eləyərdilər. Təhqirlər, əziyyətlər, işgəncə bir tərəfə, həm də günəşin altında. İsti qızmarın altında. Fə izən sarafu ənhə azallətəl mələikətü bi əcnihətihə. O cəlladlar, o zalimlar əzab verəndən sonra o imanından dönmədi heç zaman. Gedəndən sonra mələklər deyə qanadları ilə gəlib onu kölgələndilərdilər. Allahu Akbar. Allahu Akbar. İman görün insanı hansı dərəcəyə çatdırır. Qiyamət gününə qədər Quran-ı Kərimdə adı gelir. Fironun həyat yoldaşı. Fironun yoldaşı hansı ki, nə dedi? Allahım, öz dərgahında mənə bir ev tik və zalimlardan məni xilas eylə. O əzab verib gedəndən sonra mələklər gələrdilər, qanadları ilə onu kölgələndirərdilər. Allahın yardımına baxın. Və kənə təra beytə fil cənnə. O anda cənnətdəki evini görürdü. Allah da göstərirdi ona cənnətdəki evini. Allahu akbar. O əsəbr etdiyinə görə, o əziyyətlərə, müsibətlərə, problemlərə. Görün, bizdən əvvəlki ümmətlər necə əziyyətlər çəkiblər, nə problemlərlə üzləşiblər. Bizlər isə biraz xəstələndi və ya malımız azaldı və ya problem oldu. Ah, niyə mənə belə oldu? Niyə olmalı deyildi? Mən axı belə idim, belə deyildim. Başlayırıq özümüz üçün yazmağa ki, mən artıq belə dərəcə çatmışam, mənim üçün olmalı deyil. Əstəğfurullah, Allah bizləri qorusun. Zəif həqiqətən də. Görün, cənnətdəki de evini görərdi. Allahu Akbar. Bax, budur salih insanın halı. Allah onu qoruyar. Əsasən cənnəti verər. Ona görə Rəbbimizə bağlamalıq qəlbimizi. Görün, nədir alimlərdən birisi? Mən kən Allah ma'hu. Əgər kim Allahla bərabərdirsə, dəfə anhu ənva'ul əzə vəl-mudirrat. Allah təala onda əziyyətlərin, zərərlərin bütün növlərini ondan uzaqlaşdırar. Allah onu müdafiə edər. Mə lə yədfəhu anhu əhədu min xalqi. Hansı ki, onları Allahın yaratdıqlarından heç kimsə uzaqlaşdıra bilməz. Heç kimsə o zərərlərdən, o əziyyətlərdən uzaqlaşdıra bilməz. Ancaq kimdir uzaqlaşdıran? Yalnız uca Allah. Əgər o insan Allahla bərabərdirsə, Allaha bağlıdırsa qəlbini, Allaha bağlayıb, Allahdan istəyir, Allaha dua edir, ibadətləri yerinə yetirir. Ona görə də Rəbbimiz sonumuzu gözəl eləsin, dualarımızı qəbul eləsin, bizləri sıxıntılardan qurtarsın. Uca Allah bizə hər zaman bu dünyada müsibətlərə, əziyyətlərə, xəstəliklərə səbr etdiyi qullarından eləsin. Çünki səbr edənlərin mükafatı var, əbədi cənnət, bütün günahların bağışlanması. Bəzən ola bilsin, insan əməlləri ilə o cənnətə nail ola bilməyəcək. Allah ona görə onu imtihana çəkər, bəla ilə, müsibətlə, xəstəliklə ilə səbr etsin ki, o uca mənzilə çatsın. Ona görə də xəstəliklər, əziyyət, problemlər, sıxıntılar möminin günahlarını silib, tökür, Allah dərgahına təmiz, pak gedir. Necə ki, Fironun həyat yoldaşı səbr etdiyinə görə mələklər gəlib qanadları ilə onu kölgələndilərdilər və cənnətdəki evini görərdi. Kim göstərirdi ona evini? Uca Allah Taala. Uca Allah sonumuzu gözəl eləsin, dualarımızı qəbul eləsin, bizləri cənnət əhli eləsin, bizləri, ailəmizi, evladlarımızı, həyat yoldaşlarımızı, Uca Allah Taala bizim bu gözəl vətənimizi qorusun, məkir düşmənlərindən, hilələrindən, fitnələrindən, fəsadlarından. Amin.